Təhsil verənlərin sertifikatlaşdırılması prosesinin 3-cü gününü yaşayırıq. Bugün biz hazırda Sumqayıt şəhər İsmət Qayıbov adına bir nömrəli tam orta məktəbdəyik. Burada da imtihan prosesinə saat 10:00-dan etibarən start verilib və hazırda imtihan prosesi davam edir. Bu il 28 min müəllim iştirak edir bu prosesdə. Bugün biz Sumqayıtda bir sayılı məktəbdə ibtidai sinif müəllimlərinin deməli sertifikatlaşdırmasına nəzər saldıq, müşahidə etdik. Deyə bilərəm ki, çox yaxşı şərait yaradılıb. İndi müəllimlərə də bəzən sual verirdik ki, suallar ümumiyyətlə çətindir yoxsa yox, heç biri qeyd etmədi ki, suallarda bir çətinlik var. Çox yaxşı əhval, ruhiyyə, nikbinlik müşahidə edilirdi və biz əminik ki, bunun nəticəsi ölkəmizdə ən əsas təhsilin keyfiyyətinə müsbət təsir göstərəcək. Əhmədova Lətafət Rəsul qızı, Qubadlı rayon Sarayken tam orta məktəbinin ibtidaisinin müəllimi. İmtihan çox şəffaf keçdi, suallar yaxşıydı, 42 bal yığdım. İndi ola bilər, həyəcandan da yaza bilərdim, yəni 50-dən yuxarı yaza bilərdim, amma çox həyəcanlıydı həqiqətən, şəffaf imtihan keçdi. Vəliyeva Ruhiyyə Rəhman qızı, Qubadlı rayon Barxuda Rəsərov adına Xələt Sənd məktəbindən. Həqiqətən də yəni mən imtihandan çox razı qaldım, düzdür, ilk başdan həyəcanlıydım, yəni biraz istər-istəməz məsuliyyət var idi, amma gördüm ki, yox, həqiqətən də bu imtihan sertifikasiya bizim üçün vacib bir işdir, yəni öz üzərimizdə daha çox çalışaq, yəni şagirdlərimizə daha çox biliklərimizi aşılayaq. Balınız nə qədər? 41. Mən Camalova Tamara, Zəngilan rayon 5 nömrəli tam orta məktəbinin ibtidai sinif müəlliməsi. İmtihan çox yaxşı keçdi, hər şey şəffaf idi. Yəni, sualların səviyyəsi də normal idi, yəni çətin də var idi, orta da var idi, asan da var idi. Hər şey yaxşı idi. 52 bal topladım. Salihli Ülkər, Xocavənd rayonu Əmirallar kənd tam orta məktəbdə 51 bal toplamışam. İmtihan prosesi necə keçdi? Suallar necə idi? Suallar çox rahat idi, asan idi, rahat şəkildə dilədi. Mehdili Reyhan, bir nömrəli orta məktəbdə ibtidai sinif müəllimi işləyirəm. Balınız nə qədər? 55 bal. İmtihan prosesi necə keçdi? Suallar necə idi? Suallar hər səviyyədə suallar var idi. Çətin, orta, asan, məntiqli idi, düşündürücü idi. Yəni diqqətli olsanız yaza bilərsiniz. Zeynalov Əfsanə, 21 saylı tam orta məktəbin ibtidai sinif müəlliməsi. Nə qədər bal toplamışsınız? 47. İmtihan necə keçdi? Suallar necə idi? Ana dili riyaziyyat keçdiyimiz mövzular idi. Yazmaq olardı. Çox sağ olun. Abbasova. Hansı məktəb? 29-um, hədi 29-um rəl məktəb. Nə qədər baxıb? 51. İmtihan prosesi necə keçdi? Normal, normal. Abbasova Şəbnəm. Hansı məktəb? Laçı məktəbi. Balını? 47. İmtihan prosesi necə keçdi? Suallar necə idi? Riyaziyyatda çətinliklər var idi. Çətinlik səviyyəsi çox idi. Azərbaycan dili normal idi. 51 gözləyirdi. Əsədova Günel, Qubadlı rayon Fərzan kəndə orta məktəbi 54 bal topladım. İmtihanların səviyyəsi necə idi? Çox yaxşı idi, aşağı orta çətin. Mən Əliyeva Şahalə, Qubadlı şəhər Bəhmə Mehdivanın 2 saylı orta məktəbi 47 bal toplamışam. Çox sevinirəm. İmtihan necə keçdi, suallar necə idi? Sadə, çox asan suallar idi. Abbasova Ruhiyyə, deməli, Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbi.
İmtihan prosesi necə? Normal, yaxşı. Balınız? 51. Hüseynova Səma, Tofiq İsmayılov adına 29 nömrəli tam orta məktəb. Balınız? 56. İmtihan prosesi necə keçdi? Suallar necə? Tam şəffaf. Burdan belə deyək də, növbəti günlərdə sertifikatlaşdırma prosesində iştirak edəcək müəllimlərə nə tövsiyələr? Həyəcanlanmasınlar, öz üzərlərində çalışsınlar. Əgər öz üzərlərində çalışıblarsa, inşallah ki, müsbət nəticə əldə edəcəklərinə inanıram. Abzarova Zülfiyə, Xankəndi şəhər 4 nömrəli tam orta məktəb. 52 bal toplamışam, çox sevincliyəm. Belə imtihan necə? Çox yaxşı. Yəni həyəcanlıydım. Yəni başdan sona qədər gizlətməyəcəm. Həyəcanlıydım. Balımı görəndə də çox sevindim. Həsənova Sənəm, Əlağa qızı. 58 bal. Qubadlı rayonu, Çaytumaz məktəb liseyi. İmtihan necə keçdi? Suallar necə? Əla, çətin də var idi, asan da. Şükür, yaxşı keçdi. Şəffaf keçdi.